Düzbucaklı prizma verilmişdir. Onun iki ölçüsü məlumdur. Onun eni 2, uzunluğu isə 3'dür. Hündürlüyü haş ilə ifadə edə bilərik. Bu videoda hündürlüyü dəyişdikcə düzbucaklı prizmanın həcminin necə dəyişdiyini izah etməyə çalışacağım. Burada bir cədvəl tərtib edək. Kiçik bir cədvəl tərtib edirik. Bu hündürlüyüdür. Bu isə həcimdir. Bunu B ilə ifadə edək. Hündürlüyün 5'e beraber olduğunu fərz edin. Həcim nəyə beraber olacaq? Videonu dayandırın və cevabı tapmağa çalışın. Üzbucaklı prizmanın həcmini tapmaq üçün eni vur, uzunluq vur, hündürlük hasilinə hesablamalıyıq. Başqa sözlə desək, kvadratın sahəsi, yəni en vur, uzunluq vur, hündürlük. Burada 2 vur 3 vur 5 alınır. 2 vur 3 vur 5 6 vur 5'e, yəni 30 kub vahidə bərabərdir. Burada vahidi də qeyd edə bilərik. Vahid kubdan istifadə edək. Başqa bir ölçü qeyd edək. Məsələn, hündürlüyü 2 dəfə artıraq. Bu zaman həcim necə dəyişəcək? Hündürlüyü 2 dəfə artırsaq, 10 alınacaq. Həcim nəyə bərabər olacaq? Videonu dayandırın və cavabı tapmağa çalışın. Hesablayaq. 2 vur 3 vur hündürlük, yəni vur 10. 6 vur 10, yəni 60 alınır. Hündürlüyü 2 dəfə artırsaq, yəni ölçülərdən birini 2 dəfə artırsaq, həcim də 2 dəfə artar. Davam edək. Bunu yenidən 2 dəfə artıraq. Hündürlüyü 20 vahidə olarsa, həcim necə dəyişər? Figurun həcmini hesablayaq. 2 vur 3 vur 20, 6 vur 20'yə, yəni 120'yə bərabərdir. Ölçülərdən birini, yəni hündürlüyü 2 dəfə artırsaq, həcim də 2 dəfə artar. Bunu başqa formada ifadə edək. Bunun yarısını tapaq, yəni 20 əvəzinə 10 yazaq. Ölçülərdən birini yarıya bölsək, həcim də yarıya bölünər. 120 əvəzinə 60 alınar. Maraqlı bir nümunəyə nəzər salaq. Ölçülərdən ikisini 2 dəfə artırsaq, nə baş verdiyinə baxaq. Yeni bir nümunəyə nəzər salaq. Burada yeni bir figur çəkək. Ölçülər 2, 3, hündürlük isə 5-dir. Həcmin 30 kub vahidə bərabər olduğunu bilirik. Ölçülərdən ikisini 2 dəfə artıraq, bunu 10-a, bunu isə 4-ə bərabərləşdirək. Bunu belə ifadə edə bilərik. Bu 4-ə bərabərdir. Bu 3 olduğu kimi qalır. Hündürlüyü isə 10-a bərabərləşdirək. Onu belə təsvir edə bilərik. Hündürlüyü 10-a bərabərdir. Bunu çox yaxşı çəkməsəm də, ümid edirəm, əsas fikri anladınız. Hündürlük 10-a bərabərdir. Figurun həcmi nəyə bərabər olacaq? Videonu dayandırın və cavabı tapmağa çalışın. 4 vur 3, 12-yə bərabərdir. Vur 10, bərabərdir 120. Gördüyünüz kimi, ölçülərdən ikisini 2 dəfə artırdıqda, figurun həcmi 4 dəfə artdı. Videonu dayandırın və bu haqda bir qədər düşünün. Ölçülərdən birini 2 dəfə artırdıqda, həcmi 2 dəfə artır. Lakin əvvəlcə ölçülərdən birini, sonra isə digərini 2 dəfə artırsaq, həcm 4 dəfə artdı. İndi isə bütün ölçüləri 2 dəfə artırsaq, nə baş verdiyinə baxaq. Bu zaman həcm necə dəyişər? Videonu dayandırın və cavabı tapmağa çalışın. Bütün ölçüləri 2 dəfə artırsaq, həcm necə dəyişər? Yaxud bütün ölçüləri 2 dəfə azaltsaq, həcm necə dəyişər?